İşçilər ümumiyyətlə fərqli əsaslarla işə götürənlər tərəfindən çıxarıla bilər. Lakin bir məsələni xüsusilə qeyd etmək lazımdır ki, işə götürən yalnız əmək məcəlləsində qeyd olunmuş əsaslarla işçini işdən çıxara bilər. Əmək məcəlləsindən kənar hər hansı bir əsasla işçini işdən çıxara bilməz. Əmək hüququnda işçilərin işə götürənlərlə hüquqları bərabər deyil. Hər nə qədər də bizim əmək məcəllərimizdə qeyd olunsa da ki, işçilərlə işə götürənlərin hüquq bərabərliyi prinsipi var, bununla razılaşmaq mümkün deyil. Çünki işçilər işə götürənlərə tabedir. Yəni işçilər işə götürənlərin verdikləri təlimatlarla, onların tapşırıqları ilə işləyir və onların birbaşa nəzarəti altında işləyir. Bu baxımdan işçilərlə işə götürənlər arasında tabeçilik münasibəti var. Əmək hüququnun ən önəmli xüsusiyyətlərindən biri işçinin işə götürən qarşısında qorunmasıdır. Bunun səbəbi nədir? Səbəbi ondan ibarətdir ki, işçi işə götürəndən qat-qat iqtisadi cəhətdən daha zəif vəziyyətdədir. Bu da işçinin işə götürən qarşısında qorunmasını tələb eləyir. İşə götürən iqtisadi cəhətdən işçidən güclü olduğu üçün bəzən işçilər qarşısında vəzifə səlahiyyətlərini aşır. Bunun da ən önəmli nümunəsi kimi işçilərin qanunsuz olaraq işdən çıxarılmasını göstərə bilərik. İşçilər ümumiyyətlə fərqli əsaslarla işə götürənlər tərəfindən çıxarıla bilər. Lakin bir məsələni xüsusilə qeyd etmək lazımdır ki, işə götürən yalnız əmək məcəlləsində qeyd olunmuş əsaslarla işçini işdən çıxara bilər. Əmək məcəlləsindən kənar hər hansı bir əsasla işçini işdən çıxara bilməz. Lakin buna baxmayaraq praktikada çox vaxt deməyim, kifayət qədər belə bir örnəklərlə rastlaşırıq ki, işə götürənlər qanunsuz olaraq işçiləri işdən çıxarır. Bunun bəlkə də belə deyək, müəyyən psixoloji və ya sosial aspektləri ola bilər. Təəssüf ki, bizim praktikamızda bəzi tabular var, hansı ki, işçi işə götürənə qarşı son dərəcə sayğılı olmalıdır, gələndə ayağa qalxmalıdır və ya deyək ki, koridorda işçi işə götürəni gördükdə, işə götürən dedikdə burada işə götürənin təmsilçisi olaraq müəssisənin direktorunu və ya digər vəzifəli şəxslərini nəzərdə tuturam. Pencəyinin düyməsini bağlamalıdır. Yəni bu kimi hallarda bəzən bizim işə götürənlər həssaslıqla yanaşır. Belə olan halda hesab eləyirlər ki, işə götürənlər biz işçini çıxara bilərik. Tək bu deyil, başqa digər səbəblər də ola bilər. Ancaq işə götürənlər bilməlidirlər ki, yalnız və yalnız əmək məcəlləsində qeyd olunan əsaslarla işçilər işdən çıxarıla bilər. Bir şey də qeyd edeyim ki, işə götürənlər çox vaxt işçini birbaşa hansısa bir maddə ilə işdən çıxarmağa meylli olmurlar. İlk növbədə işçini çağırırlar, deyirlər ki, ərizəni yaz çıx, belə pozuntu eləmisən və bəzən də təhdidlər də olur ki, bəs sən özün işdən çıxmasan, səni 70-ci maddənin C bəndindən, yəni əmək məcəlləsinin 70-ci maddəsinin C bəndindən işdən çıxardacağıq. Belə olan halda da işçinin gələcək karyerası sual altına düşə bilər. Ona görə də çox vaxt işçilər 70-ci maddənin C bəndindən ehtiyat edərək ərizələrini yazıb çıxırlar. Bir də bəzən işçilərdə belə bir düşüncə olur ki, gəmidə oturub gəmiçi ilə mübahisə eləməyəcəyik ki, madam ki, məni istəmirlər, mən o zaman işdən çıxım, amma bu belə deyil. İlk növbədə onlar digər işçilər üçün pis örnək olurlar. Eyni zamanda işə götürənlərə əlavə stimul verirlər ki, istədiyimiz halda işçini işdən çıxara bilərik. Bundan başqa da işçilər işdən çıxanda uzun müddət bəzən iş tapa bilmirlər. Aylarla bu çəkir. Yəni məsələ o deyil ki, işçi fərasətsizdir və ya savadsızdır. Xeyr, əmək bazarı çox fərqli bazardır və işçi bəzən öz istəklərinə uyğun iş yeri tapa bilmədiyi üçün işsiz qalır və nəticədə onun maddi vəziyyəti
aşağı düşür. Əmək Məcəlləsinin 70-ci maddəsinin C bəndi nədir? İşçi əgər əmək funksiyalarını yerinə yetirmirsə, əmək funksiyaları dedikdə nə nəzərdə tuturuq? Yəni əmək müqaviləsi üzrə görməli olduğu işlər. Əgər bu işləri keyfiyyətsiz şəkildə yerinə yetirirsə və ya yerinə yetirmirsə, o cümlədən əmək müqaviləsi üzrə öhdəliklərini yerinə yetirmirsə və ya əmək vəzifələrini, Əmək Məcəlləsinin 72-ci maddəsində qeyd olunan əmək vəzifələrini pozursa, o zaman işə götürən hüququ var ki, işçi ilə əmək müqaviləsinə xitam versin. Ancaq bu maddənin də tətbiqi ilə bağlı işə götürənlər kobud pozuntulara belə deyək, yol verirlər. Bunlardan birincisini desək, bu maddə altında, yəni 70-ci maddənin C bəndi altında əslində isə reallıqda başqa səbəblər olması halında işçi ilə əmək müqaviləsinə xitam verirlər. İşə götürənlərin ən çox sui-istifadə elədiyi maddə elə bu 70-ci maddənin C bəndidir. Burada işə götürənlər əslində etdikləri qanunsuz hərəkətləri 70-ci maddənin C bəndi ilə sanki pərdələyirlər. Ondan başqa da deyək ki, 70-ci maddənin C bəndi ilə işçini çıxardarkən sadəcə olaraq qeyd edirlər ki, işçi, yəni əmrdə, işdən çıxarma barədə əmrdə qeyd edirlər ki, işçi əmək funksiyalarını yerinə yetirməyib, əmək vəzifələrini pozub, əmək müqaviləsi üzrə öhdəliklərini yerinə yetirməyib. Yəni bu çox sadə şəkildə heç bir əsaslandırma olmadan əmək müqaviləsinə xitam verirlər. Halbuki Əmək Məcəlləsinə görə işçi ilə əmək müqaviləsinə xitam verildikdə ciddi şəkildə əsaslandırma olmalıdır. Yəni işçini nəyə görə işdən çıxartdıqlarının yəni zərurətinin əsaslandırması olmalıdır. Bu tək 70-ci maddənin C bəndi ilə deyil, işçi tərəfindən əmək müqaviləsinə xitam verilməsindən bağlı digər maddələrdə də bu qayda pozulur. Yəni bu çox əslində ciddi bir məsələdir. Çünki bayaq təkrar elədiyim kimi işçi iqtisadi cəhətdən işə götürəndən zəifdir və işçi keçimini, yəni həyatını, ailəsini işdən qazandığı məvaciblə dolandırır, yəni əmək haqqı ilə dolandırır və işə götürən heç bir əsas olmadan əslində işçini işdən çıxara bilməz. O baxımdan ciddi şəkildə işdən çıxarma barədə əmrdə işdən çıxarma əsaslandırılmalıdır. Ondan başqa deyək ki, məsələn, bayaq az öncə sadaladığım 70-ci maddənin C bəndində qeyd olunur ki, əmək funksiyalarının yerinə yetirməmə, əmək vəzifələrini pozma. Yəni bu kimi halların baş verməsi belə işə götürənə tək başına hüquq vermir ki, işçini işdən çıxartsın. Yəni işçi 70-ci maddənin C bəndini pozarsa, işin və ya istehsalın ahəngi pozulmalıdır, ya da ki, işçiyə və əmək kollektivinə zərər dəyməlidir. Yəni bu hal varsa işə götürən işçini işdən çıxara bilər. Bu hallar yoxdursa, əmək müqaviləsinə xitam verilə bilməz. Məsələn, deyək ki, işçi bir bütöv gün işə gəlməyib. 72-ci maddəyə görə işçinin bir bütöv gün üzürsüz səbəbdən işə gəlməməsi əslində işdən çıxarmaq üçün əsasdır. Amma əgər işçinin deyək ki, həmin gün üçün çox da önəmli bir işi olmayıbsa işdə və onun işə gəlməyinin heç kimə zərəri toxunmayıbsa, bu əsasla işçi işdən çıxarıla bilməz. Bir də bir məsələni qeyd edeyim. Bizdə praktikada geniş bir yayılmış tendensiyadır. İşə götürənlər iş yerində nizam-intizam qaydaları tətbiq edirlər işçilərə və bu belə deyək, nizam-intizam qaydalarını pozan işçini işdən azad edirlər. Amma bu da Əmək Məcəlləsinə ziddir. Çünki yəni bir işçini az öncə də qeyd elədim, işdən çıxarmaq üçün Əmək Məcəlləsində qeyd olunan əsaslar olmalıdır. Və orada da qeyd olunub ki, işçi əmək müqaviləsi üzrə öhdəliklərini yerinə yetirməzsə, əgər nizam-intizam qaydalarına əməl edilməməsi nəticəsində işçinin azad olunması əmək müqaviləsinə əlavə edilibsə, bu zaman işdən çıxarma ola bilər. Yox, əgər əmək müqaviləsində nizam-intizam qaydaları ilə bağlı heç bir bənd yoxdursa, o zaman
işə götürən işçini işdən azad edə bilməz. İşə götürən tərəfindən əmək müqaviləsində xitam verilməsinin bir digər əsası isə işçilərin sayının ixtisarı və ya ştatların ixtisarıdır. İşçilərin sayının ixtisarı çox vaxt müəssisədə maliyyə çatışmazlığı səbəbindən baş verir. Ştatların ixtisarı isə çox vaxt belə ştatların optimallaşdırılması, yəni ehtiyacı olmayan müəssisədə ehtiyac olmayan ştatların ləğv edilməsi əsası ilə həyata keçirilir. Ştatların və işçilərin sayının ixtisarı zamanında kobud pozuntulara yol verilir. İlk növbədə yenə az öncə qeyd etdiyim 70-ci maddənin C bəndində olduğu kimi burada da demək olar ki, əsaslandırma olmur. Bir-iki cümlə ilə, ümumi sözlərlə sanki şirkətin maliyyə vəziyyəti çətinləşib, bu əsasla işçini işdən çıxarmaq məcburiyyətindəyik. Amma işdən çıxarma barədə əmrdə konkret detallar göstərilməlidir. Məsələn, işçinin orada qalmağı, yəni müəssisədə qalmağı şirkətə nəyə başa gələ bilər və ya deyək ki, işçi işdən çıxarılarsa bu müəssisəyə hansı fayda verəcək və ya işçinin ixtisarının son zərurət olması, yəni çıxış yolunun işçilərin ixtisarı olması, yəni bu kimi məsələlər orada qeyd olunmalıdır. Yenə deyirəm, bəlkə bu işə götürənlər tərəfindən qeyri-ciddi qarşılana bilər bu sözlərim. Ancaq yenə təkrar eləmək istəyirəm ki, işçi keçimini müəssisədən qazandığı əmək haqqı ilə keçirir və ola bilsin ki, bir və ya bir neçə işçinin işdən azad edilməsi işə götürən üçün çox əhəmiyyət kəsb eləmir, amma işçi üçün bəlkə də bu həyatında baş verən ən önəmli hadisələrdən biridir. Ondan başqa işçilərin ixtisarında işə götürənlərin ən çox yol verdiyi pozuntu ondan ibarətdir ki, məsələn, bir işçini işdən çıxardır ixtisarla, üstündən bir ay keçir və onun vəzifəsinə başqa bir işçi təyin edir. Yəni bu kimi hallar onu göstərir ki, işə götürən məqsədi əslində ixtisar deyildi. Yəni onun maliyyə çatışmazlığı və ya deyək ki, ehtiyac olmayan bir sahəni ixtisar eləmək deyildi. Sadəcə olaraq işçidən yaxa qurtarmaq istəyirdi və buna bir don geyindirdi, ixtisar adından çıxartdı. Yəni əgər işə götürən işçi ixtisar edildikdən qısa bir müddət sonra yeni işçi o vəzifəyə yeni işçi qəbul edirsə və ya deyək ki, işə götürən işçi işdən çıxarılmazdan əvvəl onun vəzifəsinə hansısa bir vakansiya elanı vermişdisə, bu artıq işçidə şübhələr yaratmağa başlamalıdır ki, mənim əslində işdən çıxarılmağımın əsas səbəbi ixtisar deyil, sadəcə məndən yaxa qurtarmaq istəyirlər. Bu kimi hallarda eyni zamanda az öncə qeyd etdiyim 70-ci maddənin C bəndi ilə qanunsuz çıxarılma hallarında işçi məhkəməyə müraciət eləyə bilər və işə bərpa olunmağını tələb eləyə bilər. Eyni zamanda işsiz qaldığı müddət üçün, yəni boş buraxdığı müddət üçün ona əmək haqqının ödənilməsini tələb eləyə bilər. İşə götürənlər tərəfindən ən çox yol verilən pozuntulardan biri də müddətli müqavilələrlə bağlıdır. Əslində Əmək Məcəlləsi qeyd edir ki, bir qayda olaraq, yəni əsas qayda olaraq işə götürənlər işçilərlə müddətsiz əmək müqaviləsi bağlayır. Ancaq təəssüf ki, bu gün Azərbaycan praktikasında həm özəl, həm dövlət müəssisələrində geniş yayılmış bir qayda var. İşçilərlə qısa müddətli əmək müqaviləsi bağlayırlar. Əslində isə Əmək Məcəlləsinin 47-ci maddəsində işçilərlə müddətli əmək müqaviləsi bağlanmalı və ya bağlana biləcəyi hallar qeyd olunubdur. Bunlar nələrdir? Məsələn, mövsümi işlər ola bilər və ya öz xarakteri etibarilə qısa müddətli işlər ola bilər. Deyək ki, tikintidir və ya deyək ki, təcrübə sınaq işləridir. Ondan başqa deyək ki, hansısa bir layihənin, bir müddətə bağlı layihənin həyata keçirilməsindən bağlı işlər var ki, bunlarla, yəni o sahəyə qəbul olunan işçilərlə qısa müddətli əmək müqaviləsi bağlana bilər. Ancaq Əmək Məcəlləsinin qeyd etdiyim 47-ci maddəsinin F bəndində belə bir cümlə var.
tərəflərin, yəni işçi ilə işə götürənin hüquq bərabərliyi prinsipinə əməl etməklə və onların qarşılıqlı razılığı ilə müqavilə müddətli bağlana bilər. Bu bəndi də əsas götürən, yəni fürsət bilən işə götürənlər bütün işçilərlə demək olar ki, qısa müddətli əmək müqaviləsi bağlayır. Bu qısa müddətli müqavilənin bağlanmasının işə götürənə faydası ondan ibarətdir ki, məsələn deyək ki, 3 aylıq müqavilə bağladı. İşçi ilə aralarında hər hansı bir ədavət yarandı və 3 ayın sonunu gözləyirlər. Rahat bir şəkildə əmək müqaviləsinə xitam verirlər, heç bir əsaslandırma da olmadan. Amma o bəndlə bağlı hazırda mən bildiyim qədər iş gedir və o əmək məcəlləsində ümumiyyətlə çıxarılmalıdır. Bildiyim qədər də artıq bu barədə bir layihə var. Yəni əslində bir növ o maddənin orada olmağı 47-ci maddənin ümumiyyətlə mənasız edir. Çünki 47-ci maddədə əmək müqaviləsinin müddətli bağlanmalı olduğu hallar göstərilib ki, yalnız bu hallarda işçi ilə müddətli əmək müqaviləsi bağlana bilər. Ancaq burada hüquq bərabərliyindən bəhs edir. Əslində isə işçi ilə işə götürən arasında hüquq bərabərliyi yoxdur. Yəni məsələn deyək ki, hansısa müsahibədə işə götürən desə ki, müqaviləni 3 aylıq bağlayacağıq. İşə götürən buna etiraz etsə, deyəcək yaxşı yol. Yəni bizim iş prinsipimiz belədir. Yəni o baxımdan bir də yenə təkrar o mövzuya qayıdıram ki, işçi əslində işə götürəndən bir növ maddi cəhətdən asılı olduğu üçün, yəni onun pula ehtiyacı olduğu üçün, qazanca ehtiyacı olduğu üçün o istənilən halda çalışacaq ki, ən çətin şərtlərlə belə əmək müqaviləsini bağlasın. Belə olan halda da hansı bərabərlikdən söhbət gedə bilər? Yəni o baxımdan ümumiyyətlə 47-ci maddənin F bəndinə istinad eləmək də hüquqa uyğun deyil. Yəni o bənd ümumiyyətlə 47-ci maddənin xarakterinə ziddir. Və mənim fikrimcə işçi ilə müddətli əmək müqaviləsi bağlayıblarsa, hansı ki buna ehtiyac yox idi. Yəni işçi müddətin sonunda işdən azad edilərsə, o yenə məhkəməyə müraciət edib işə bərpa olunmağını tələb eləyə bilər. Və bu gün bizim məhkəmə praktikasında da kifayət qədər belə hallar var ki, işçi məhkəməyə müraciət edib ki, bəs müqavilənin müddəti müddətsiz kimi olsun və işə bərpa olunsun. Yəni məhkəmələr işçilərin xeyrinə qərarlar çıxardırlar. Yəni bu sevindirici haldır. Təəssüf ki, bu gün işçilər arasında öz hüquqlarıyla bağlı məlumat azlığı var. Yəni çox vaxt onlar öz hüquqlarını dərindən bilmədiyi üçün hüquq pozuntuları ilə qarşılaşırlar. Məsələn, işçi işdən çıxarıldığı gündən etibarən 1 ay ərzində məhkəməyə işə bərpa tələbi ilə müraciət etməlidir. Ancaq işçilər bunu bilmədiyinə görə çox vaxt bu müddəti ötürürlər. Düzdür, mediasiya qanunvericiliyinin tətbiqi ilə bağlı bu müddət, yəni mediasiya sessiyasında iştirak, ora müraciət filan, yəni bu 1 ay müddət biraz da uzanmış sayılır nəticə olaraq. Çünki mediasiyaya müraciət etdikdə orada 1 aylıq müddət dayanır. Arayış verildikdən sonra o müddət yenə bərpa olur. Amma istənilən halda, yəni 1 aylıq müddət işçinin məhkəməyə müraciət etmək hüququ üçün çox qısa müddətdir. Yəni çox yaxşı olardı ki, bu müddət heç olmasa 3 ay müddətə çıxarılsın. Ondan başqa işçilərin məsələn hüquqlarını bilməməsinin nəticəsi olaraq işçilər çox vaxt məhkəməyə müraciət etmədən əmək müfəttişliyinə şikayət edirlər. Sanki belə bir düşüncələri var ki, əmək müfəttişliyi pozuntu aşkar eləyərsə onları işə bərpa edəcək. Amma halbuki əmək müfəttişliyinin əlində belə bir səlahiyyət yoxdur. Sadəcə olaraq əmək müfəttişliyinin belə bir hüququ var ki, İnzibati Xətalar Məcəlləsindən işə götürənə şərti cərimə tətbiq eləyir. Yəni şərti cərimə ondan ibarətdir ki, əgər işə götürən pozuntunu aradan qaldırarsa, yəni işə götürən bir müddət verir və o müddət ərzində işə götürən pozuntunu aradan qaldırarsa, yəni tutaq ki, bu məsələdə işçini işə bərpa eləyərsə, o zaman cərimə aradan qalxmış olur, heç bir cərimə ödəmir.
Ancaq bu yenə də belə deyək, işə götürən üçün məcburi bir tədbir deyil. Yəni heç kim zəmanət vermir ki, əmək müfəttişliyi şərti cərimə tətbiq etdi və işçi işə bərpa olunacaq. Yox, o baxımdan işçilərin işə bərpa olunmağının ən əsas yolu məhkəməyə müraciət etməkdir. İşçilərə tövsiyə eləyərdim ki, işə götürənlərdən öz hüquqlarını tələb eləsinlər. Başa düşürəm, məsələn, işlədiyi müddət ərzində işçinin bir çox hüquqları pozula bilər, iş saatlarından bağlı və ya əmək haqqlarından bağlı. Yəni bu zaman onlar hansısa bir hüquqi yollara başvursalar, yəni müraciət eləsələr, o zaman onların işdən çıxma təhlükəsi var. Ancaq istənilən halda hüquqlar tələb olunmalıdır ki, onlar təmin edilsin. Yoxsa bu pozuntular davamlı xarakter alacaq. Mən əslində işə götürənlərin hüquqları barədə çox danışıram. Bu bəzən belə deyək, bizim müəssisələrdə rəhbər vəzifələrdə işləyən şəxsləri qıcıqlandırır. Amma əslində məncə işçilərin hüquqlarından danışmağın bir növ onların da xeyrinədir. Çünki onlar da artıq öz vəzifələrini başa düşürlər və zərərdən bir növ qurtulmuş olurlar. Çünki məsələn bir işçi məhkəməyə müraciət eləyirsə və işə bərpa olursa, bu sadəcə işə bərpa olmaq deyil. Bu işləmədiyi, yəni işdən kənar qaldığı müddət ərzində işə götürən tərəfindən işçiyə onun əmək haqqının ödənilməsidir. Yəni məhkəmə prosesləri bəzən çox uzun müddət alır. Məsələn, 6 aydan il yarıma qədər bu çəkə bilər. Bəzən işlər ali məhkəməyə gedir və ali məhkəmənin qərarı ilə işçi işə bərpa olur və sadəcə hansısa bir narazılıqdan işçini işdən çıxarmaqları onlara on minlərlə zərərə başa gəlir. Yəni bu baxımdan məncə işə götürənlər əslində işçilərin hüquqlarının qorunmağında maraqlı olmalıdırlar. Çünki bu birbaşa onların maddi durumuna da təsir edən bir məsələdir.